Bugün Gənclər Günüdür. Bütün gənclər təbrik edirik. Gənclər üçün ən vacib olan nədir? Gənclərin təhsilinin təminatıdır. Gənclərin təhsilinin Azərbaycanda təminatıdır. İkinci, gənclərin xarici oxumaq istəyən, öz təcrübələrini və savadlarını artırmaq istəyən gənclərə dövlət tərəfindən dəstəyin daimi olaraq verilməsidir. Çünki 2007-2012-ci illər üçün dövlət proqramı var, xaricdə təhsillə bağlı və müəyyən bir büdcə ayrılmışdı, 5 milyon manata qədər büdcə vardı və xarici oxumağa getmək istəyən gənclərə dövlət dəstək verildi. Sonradan bu proqramın müddəti bitdi və gənclər artıq başladılar təminatsız qalmağa, oxumağa gedə bilmədilər. Zatən Azərbaycan təhsil sistemi keyfiyyətli təhsil verə bilmir. Gənclər məcburdular ki, xaricə getsinlər, yaxşı təhsil alsınlar. Avropa İttifaqı ölkələrində, Amerikada, Kanadada, digər ölkələrində müasir və keyfiyyətli təhsil verən ölkələrdə təhsil alsınlar və geri dönərək təhsilli kadrlar olsunlar. Həm iqtisadiyyata töhfə verirlər, həm vətəndaş cəmiyyətinə töhfə verirlər, eyni zamanda ümumilikdə ölkənin inkişafına töhfə verirlər. Biz təklif edirdik ki, 2020-2025-ci illər üçün xaricə təhsillə bağlı dövlət proqramı yenidən bərpa olunsun və bunun da büdcəsi ən azı 20 milyon manat olsun. Yəni, minlərlə gənc hər il göndərilsin xaricə təhsilə, bu cəmiyyətə qoyulan, gələcəyə qoyulan bir kapitaldır. Digər məsələlər, Azərbaycan xarici ölkələrin, beynəlxalq maliyyə institutları ilə, Avropa İlmin Qurma və İnkişaf Bankı var, Asiya İnkişaf Bankı var, Dünya Bankı var. Bunlar Azərbaycan cəmiyyətinin sərmayə qoyan banklardır. Biz təklif edirik ki, bunlarla biz əməkdaşlıq edə bilərik gələcəkdə. Eyni zamanda bələdiyyələrlə, müvafiq icra qurumları ilə birlikdə əməkdaşlıq edib proqramlar hazırlaya bilərik. Və proqramlar bizim nüfusandazı və infrastruktur layihələrinin qurulmasında onları təşkil edə bilərik. Deputat sizə heç vaxt söz verməyəcək ki, sizin üçün zavod tikəcək, yol çəkəcək, sizin üçün iş yeri yaradacaq, bu mümkün deyil. Yəni, bunu deyən insanların səmimiyyətinə inanmaq olmaz. Onu ancaq proqramlar vasitəsilə təşviq edə bilər, təklif edə bilər, bələdiyyə ilə birlikdə təşəbbüs edə bilər. Eyni zamanda xarici əlaqələrindən istifadə edərək, həmin maliyyə institutlarında olan proqramların Azərbaycanın bölgələrinə, Bakı ətrafı kəndlərə, məsəl üçün, Suraxaniyə gətirilməsindən ayrı ola bilər. Bunu etmək çətin deyil, təbii ki, sadəcə bunu etmək istəyi lazımdır. İkinci məsələ Azərbaycanda insan hüquqları ilə bağlı qeyd edib bəlkə məsələdir, mülkiyyət hüququndan danışdıq. Digər insan hüquqları ilə bağlı, seçki hüququ ilə bağlı, siyasi həyatda iştirak ilə bağlı, birləşmə toplaşma azadlığı ilə bağlı, ifadə azadlığı ilə bağlı, insan hüquqlarının müdafiəsində vəkillik ilə bağlı, digər məsələlərlə bağlı problemlər vardır. Bunları aradan qaldırmaq lazımdır. Bu yaxınlarda bilirsiniz ki, Avropa Şurası Parlament Assambleyası Azərbaycanda siyasi baxışlarına görə həbs edilmiş şəxslər barəsində qərar qəbul elədi. Siyasi məhbus siyasi təsdiq elədi. 130-a yaxın şəxs Avropa Şurasının siyasında təsdiq olunmuş şəxs vardır ki, onlar siyasi hüquqlardan istifadə etdiklərinə görə, siyasi baxışlarına görə təqib olunublar və onlar həbs olunublar. Və bunları dərhal azad etmək tələb olundu. Biz nə etməliyik? Biz insan hüquqlarını tənzimləyən qanunvericilikdə dəyişikliklər etməliyik. Biz medianın azad olmasını istəməliyik, tələb etməliyik. Biz vətəndaşların sərbəst olaraq dövlət həyatında iştirak etməsinə nail olmalıyıq. Seçkilərin müdaxiləsinin qarşısını almalıyıq. Seçkiyə heç bir orqan, heç bir kənar şəxs, üçüncü şəxs müdaxilə edə bilməz. Azərbaycan dövləti, Azərbaycan Respublikasının Konstitusiyasında təsbit edilmiş hüquqların həyata keçirilməsində qarantiyadır. Azərbaycan prezidenti də buna qarantiyadır. Prezident də dəfələrlə qeyd edib ki, biz dövlət idarə etməsində islahatlar edirik. Biz bu islahatların olmasına inanmaq üçün biz parlament seçkilərinin necə keçirilməsini görməliyik. Və bu iradə burada özünü göstərməlidir. Parlament seçkilərinin heç bir orqan təsir etməməlidir. İnsanların siyasi həyatda zaten iştirakı aşağı səviyyədədir. Seçkilə iştirakı aşağı səviyyədədir və bunun da səbəbləri vardır. Uzun illər olmuş problemlər, uzun illər seçki olan müdaxilələrin nəticəsində vətəndaşlar artıq seçkidə nəticələr vətəndaşın müəyyən etmədiyi qənaətinə gəlibdir. Bunun da nəticəsi illərdir yığılıb, vətəndaşlar deyirlər ki, biz yedirik, səs veririk, amma nəticədə başqa adam qutudan çıxır və bu da necə olur? Biz yenidən gedəcəyik, yenə aldanacaq, yenə bizim səsimiz uğurlanacaq və yaxud yenə bizim iradəmiz ifadə olmayacaq və yaxud müəyyən olmayacaq, nəticədə müəyyən etməyəcək. Bu səbəblərin hamısının fonunda biz ümid edirik ki, 2020-ci ildə bu sırada parlament seçkiləri insanların iradəsinin, ifadəsinin
ən bariz nümunəsi olacaqdır. Heç bir müdaxilə olmadan vətəndaşın verdiyi səs nəticəsində seçilən bir millət vəkili olacaqdır, deputat olacaqdır. Və bu vasitəsilə biz artıq deyə bilərik ki, bəli, prezidentin dediyi kimi islahat gedir, islahat davam edəcəkdir və islahatın nəticəsi olaraq azad və ədalətli seçki keçirilir. Və biz bunu əlimizdə bayraq edə biləcəyik. Görürük ki, Ziya müəllim doğrudan da savadlı adamdır, Allah ona sür versin. Ümid varam da ki, dediyi sözlərə əməl eləyəcəkdir, hər şey yaxşı olacaqdır. Amma neçə dənə sakinlərə mən demişəm ki, gəl bizlə gedək. Onlar deyib ki, valla deputatlar düzdür söz verirlər. Amma vəzifəyə gələndən sonra dediklərinə əməl eləmirlər. 80-ci, 70-ci illərdə Sovet dövründə, keçmiş Sovet dövrlərində bu kəndə yol salınıb. Ta yuxarı məhləyəcəndə qəbristanı. Ondan sonra bu dövlət qurulan, adı müstəqildir, öz yanca müstəqildir. Bizə baxmır. Bakı ətrafı kəndlər bərbad gündədir. Surahanı elə, nə bilim, Əmrəcan elə, zıq belə, zıq lap dəhşətdir. Zıq düzən döyür, axı, belə döşdür, dağlıqdır. Bizim yollar həddindən artıq pisdir. Cəmaat öz qüvvəsi ilə qabaq eləyirdi, indi cəmaata qüvvə yoxdur. Heç bir maşın asfalı alıb sala bilmir. Mən necə ala bilərəm mən? Bütün evləri, hamısı, bütün kəndi geçsin, hamısı ancaq cavanlar qocaların pensiyası ilə yaşayır. Biz pensiyamızı özümüzə işlədə bilmirik. Özüm xəstəyəm, yoldaşım xəstədir. İldə iki dəfə yoldaşım, məsələn, şəkər xəstəliyinə görə kurs qəbul eləməlidir. O pulu mən ona işlədəndə evdə, məsələn, nəvələrimə, özümə işlədə bilmirik. Dərmanlar həddindən artıq bahadır. Su çəkəcəklə, su çəkdilər, hələ-hələ qazıdılar, qoydular. Cəmağa öz cibindən biraz qrabil aldı, tökdü ki, heç olmaz maşının altı deyib sınmaz. Dövlət proqramı var şəkər xəstələrinə dövlət təminatla bağlı. Orada pulsuz dərmanını verirlər. Əslində, deputatlarda birinci yəni bu hesabat tələb eləmək ki, aynı Səhiyyə Nazirliyi, sən kəmən hesabat bir görürüm, dövlət büdcəsindən fondiqa pul ayrılır, sən pulu hara xərcləmirsən? Vay, İnizya bəy dedikləri olsa qeydə alınır hamısı, hamısı yazılır və bunlar hamısı yəni onun əsas işlərindən biri də hesabat tələb etmək olacaq ki, ta ki, şəkərə bu qədər pul xərcləmirsən, gəl görün mənə hesabat ver, gəlib sizdən də sorğu aparacaq, öyrənəcək ki, buna neçə adam şəkər xərcləsi, mənə insəsi pulu alıbdır. Yəni, belə insanlar, bu baxımda mən deyirəm ki, belə insanlar olmalı ki, gedib o nazirdən tələb eləsin, amma təyinatlı olan bu, heç vaxt nazirdən tələb eləməkdir. Məsələn, mən dinlədim sizləri və çox məyus oldum. Üzdür, belə bu sözlərdən çox yerdə eşitmək olar, amma hər dəsində eşitləndə adam güləşir ki, axı, niyə belə olsun? Niyə belə olsun? Bax, sizin axırıncı sözləriniz Sovet vaxtı bundan yapışırdı. Vallahi yox. Bu çox ağır sözlər, çox ağır sözlər. Sizin seçdiyiniz, onun səlahiyyəti olmalıdır, onun büdcəsi olmalıdır. Başqa ölkələrdə necədir? Yerli cəmaat öz problemlərini həll edir, hökumət həll edir. Yox, amma niyə həll edə bilir? Çünki səlahiyyəti var, pulu var, büdcəsi var. Ona görə, bizdə isə, misal üçün, seçki keçirilir, bələdiyyədə, mərkəzləşdirilmiş şəhər. Niyə? Əşi, cəmaatdır da, xoşuna gəlmir, deyək ki, kənd xuda, bunu sabah seçsin. Gərək gözləsindəki yıb sonra seçsin. O da yuxarıdan deyiləcək ki, hə, plan kəs gərək olsun. Axırı da belə olur da, yerli cəmaatın dərdi qalır özündə. Mən Ziya bəydən yəqin ki, bax, ilk o olmalıdır ki, yerli problemləri yerli cəmaatın öz yanına vermək lazımdır, özləri həll etsin. Bu vergi, misal üçün, niyə yerli büdcələr boş? Ha? Çünki düzgün qurulmuyor vergi sistemi. Hamısı gedir mərkəzə bu. Burada yaşayan cəmaatdır da, qoy bir ismini yerli büdcəyə deyilsin. Yerli büdcə də düzgün idarə edilsin. Və onda yol problemi, su problemi, örüş problemi olmayacaq. İndiki halda sizdən tələbimiz olur, xahişimiz olur. Gəlin səs verin, qonşularınıza deyin, gəlsin səs versin, qohumlarınıza deyin. Hamı iştirak eləsin ki, biz saxtakarlığa az yol qoyaq. Və
İmkan vermək ki, seçkiyə müdaxil olsun, saxtakarlıq olmasın, sizin iradəniz ifadə olsun və nəticədə vətəndaşın seçdiyi şəxs sizi təmsil etsin ki, sizin probleminizi də qaldıra bilsin, həll edə bilsin. Bu qədər, çox sağ olun, görüşmək üzrə.